20-ci əsr Azərbaycan poeziyasının görkəmli nümayəndələrindən biri də xalq şairi Süleyman Rüstəmdir. O, yüksək sənətkarlıqla qələmə aldığı şeirləri ilə ədəbiyyatımızı həm forma, həm də məzmun cəhətdən xeyli zənginləşdirmişdir. İlk şeirlər toplusunu Ələmdən Nəşəyə adlandıran şairin bütün yaradıcılığı həqiqətən də nikbinliyi, mübarizliyi ilə fərqlənir. Təsadüfü deyildir ki, onun yaradıcılığı gür səsli poeziya kimi səciyyələndirilir. Vətənpərvər ruhlu Süleyman Rüstəmin yaradıcılığında müharibə mövzusu da mühüm yer tutur. Şairin gözəl poeziya nümunəsi olan Ana və Pastalyon şeiri də bu qəbildədir. Əsərdə müəllifin səmimi insani hissləri özünə məxsus yüksək sənətkarlıqla ifadə etmişdir. Əsərin mərkəzində 4 aydır ki, cəbhəyə gedən övladından bir xəbər bilməyən ana obrazı dayanır. Şeir gözləri oğul gedən yollarda qalan, oğul oğul deməkdən dili ağzı qabar olan ananın istiraplarının təsiri ilə başlayır. Ana qəlbi narahatdır, fikri xəyalı daim övladının yanındadır. Qalxırdı yatağından dan yeri söküləndə, hər qapı açılanda, hər qapı örtüləndə, dikilirdi ananın gözləri bir nöqtəyə, sevinirdi övladından bəlkə məktub var. Ananın keçirdiyi hissləri, istirapları qabarıq şəkildə oxucuya çatdırmaq baxımından onun Pastalyonla qarşılaşması səhnəsi çox təsirlidir. Xasiyyətcə səmimi, həlim bir qadın olan Pastalyonun 4 aydır ki, oğlundan ona məktub gətirməməsinə dözə bilmir, hiddətlənib belə deyil. Məktub olmasa bir də sən bu həyətə gəlmə. Müəllif Pastalyonun obrazını da çox canlı yaratmışdır. O səmimi, həssas bir insandır, vəzifəsinə müqəddəs baxır, cəbhədən gələn məktubla hər ailəni sevindirdikdə bu sevincdən onun özünə də pay düşür. Pastalyon ananın dərdini yaxşı anlayır. Buna görə də ananın söylədiyi acı sözlərdən incimir. Əksinə, ona haqq qazandırır. Ananın dərdinə şərik olur. Deyirdi öz-özünə, ananın haqqı vardır. Geniş dünya oğulsuz onun qəlbinə dardır. Günlər keçir, Pastalyon bu həyətə gəlmir. Həssas qəlbi ananın qəm qüssəsi də artır. Pastalyona dediyi acı sözlərdən özü peşman olur. İndiyə dək yalnız oğlunun intizarını çəkən ananın dərdinin üstünə dərd gəlir. O düşünür ki, Pastalyon xəstələnib, bəlkə təkdir, baxanı yoxdur. Lakin müəllif ananı çox da intizarda saxlamır. Bir gün həyat qapısı sürətlə açılır və Pastalyon əlində məktubla gəlir. Bu məktub anayadır. Pastalyon şirin sözlərinə qanad taxaraq ehtiramla deyir. Bundan neçə gün əvvəl məndən küsən inciyən məktub olmasa, bir də bu evə gəlmə deyən mərhəmətli möhtərəm anayadır bu kağız. Şeir böyük təsir gücünə malikdir. Əsəri oxuyanda göz önündə müharibə dövrünün lövhələri canlanır. Müharibənin gətirdiyi çətinliklər, narahatlıq arxa cəbhənin insanlarını sındıra bilməmişdir. Əksinə daha yaxın olmuşlar. Eyni həyətdə yaşayan qonşular çətin günlərdə bir-birinə dayaq durur, dərd sərlərini bölüşürdülər.